Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Həmzadə və verilişimizin bugünkü qonağı 12 saylı Qaradağ Binəqədi Yasamal Seçki İdarəsindən deputatlıq namizəd Kərim Kərimlidir. Kərim bəylə onun namizədliyini və ümumilikdə seçkiləri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Hörmətli seçicilər, xalqımın dəyərli insanları. Mən Rəhimov Elçin Akifoğlu, 29 saylı Səbai Seçki İdarəsində sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin, əl-ələ verib, gələcəyimizə sahib çıxaq. Kərim bəy, xoş gəlmişsiniz. Xoş gördük. Şair, publisist, jurnalist, yazıcı. Sizi nə vadar etdi ki, seçkilərə də qatılasınız? Bunların hamısı qəşəng səslənir, əlbəttə şair də, publisist də, yazıcı da. Amma istənilən insan hər şeydən qabaq vətəndaşdır. Və vətəndaş olmağın, vətən haqqında düşünməyin və vətən naminə addım atmağın üsullarından biri də deputat olmaqdır, parlament seçkilərində iştirak etməli. Biz Şuşanın işğalından sonra, bir həftə sonra mən Bakıya gəlmişəm və bu müddət ərzində hesab edirəm ki, edə biləcəyimiz, bütövlükdə cəmiyyət kimi, edə biləcəyimiz, görə biləcəyimiz böyük işlərin çox az bir hissəsini etmişik və yaxud görmüşük. Mən də bir vətəndaş kimi bu prosesdə iştirak etmək istəyirəm. Həmişə istəmişəm və həmişə də fəal olmuşam. Müharibədən tutmuş adi iclaslara, yığıncaqlara qədər, məqalə yazmağa qədər. Amma hər halda hesab edirəm ki, daha böyük işlər görmək üçün, xalqımıza daha böyük fayda vermək üçün, nə qədər pafoslu səslənsə də, vətənin yaralarını nə qədər daha yaxşı sağaltmaq üçün bu prosesdə iştirak etmək lazımdır. Ona görə də eyni zamanda yaşadığım ərazidə, Qaradağ rayonunda, rayon əhalisinin, yerli cəmaatin kifayət qədər böyük problemləri var və onların da həllində iştirak etmək istəyirəm. Bax, bütün bunları cəmlədikdə parlament seçkilərində iştirak etmək zərurət yaranır. Görüşlərdə, sakinlərlə görüş keçirərkən ən çox hansı problemlərini dilə gətirirlər? Təəssüf ki, əslində qanunverici orqan olmalı olan hakimiyyət bölgüsündə parlament, o parlamentə seçilən şəxs, seçilmək istəyən və s. Seçicilərlə görüşən zaman o məsələlərdən demək olar ki, lap az suallarla rastlaşır. Daha çox rastlaşdığımız suallar xırda məişət problemlərindən tutmuş, insanların dolanışığı, yaşayış şərəti, ev mənzil təminatı, işsizlik problemi, nəqliyyat problemi, səhiyyə, təhsil, adi bir aptekə qədər, yolların düzəldilməməsi, biabırçı vəziyyətdə olması. Misal üçün, dünən biz Körgöz qəsəbəsində görüşlər keçirmişik, qapı-qapı gəzmişik, ev-ev. Hərçənd mən orada hamını tanıyıram, 22-25 ildən çoxdur orada yaşayıram. Amma bununla belə yenə də orada yaşasam da hamının evinə girməmişdim ki, dostlarım, tanışlarım vardı. Olduqca acınacaqlı vəziyyətdədir hali. Və onlar da məcburdurlar. Yəni, gözlərinin qabağında baş verən hadisələrə daha çox onları cəlb edir. Nəinki, gələcəkdə mən hansısa vəd verməklə bu onları o qədər də sərf eləmir. Əhali qeyd edirlər ki, Qaradağ rayonu ərazisində əsasən, biz indi Binəqədi və Yasamal rayonlarında da bir neçə görüşümüz olur, xüsusilə Yasamal rayonu ərazisində, Yeni Yasamalda. Amma daha çox hələlik Qaradağda olmuşuq, indi yavaş-yavaş ərazini genişləndiririk. Əhali hamısı bir mənalı olaraq görüşdüyümüz adamlar qeyd edir ki, Azərbaycan müstəqillik qazandıqdan sonra Qaradağ rayonu ərazisində 5 il Azərbaycan Prezidenti İlham Əliyev deputat olub. O müddətdə Qaradağ rayonu ərazisində stadion dikdirib, Ümid qəsəbəsini saldırıb, su çəkdirib, yolları düzəltdirib və s. Bu tipli işlər görülüb. Ondan başqa bir müddət Murtuza Ələsgərov rəhmətlik, bir müddətdə Mixail Zabelin deputat olub. Və bu adamlar bu adı çəkilən şəxslərin heç vaxt görmədiklərini deyirlər. Yəni, bu qəribə bir şeydir. Müraciət etməyə onlar imkan tapmayıblar, müraciət edə bilməyiblər. Ona görə də bu Qaradağ rayonu əhalisində bir deputat aclığı var. Və ona görə də bax, bu sadalanan problemlər də məhz ondan rəl gəlir. İstər imza toplama zamanı, istərsə də təşviqat zamanı, hər hansı bir problemlə qarşılaşırsınız mı? İmza toplama zamanı inzibati problemlər olmadı. Ancaq bəzi, belə deyək, məlumatsızlıqlara rast gəldik. Misal üçün, bizdən əvvəl imza toplayan bəzi namizədlər seçicilərə demişdilər ki, yalnız bir adama imza verə bilərsiniz.
Və biz də xoşbəxtlikdən mən o rayon ərazisində yaşayıram və məni yaxşı tanıyırlar. Yalnız bundan sonra inanırdılar ki, mən deyəndən və yaxud mənim nümayəndələrim deyəndən sonra ki, siz laf 100 adama da imza verə bilərsiniz. Deyirdilər, bəs niyə sizdən qabaqçılar belə deyirdilər. İmza toplamada bir problemimiz olmadı. Çox sürətlə, yaxşı və keyfiyyətli şəkildə imza toplayıb təqdim etdik. Təşviqat zamanı problemlərimiz olur. Bu nədir? Yanvarın 25-də mən Löhbətanın mərkəzində olan Mədəniyyət Sarayında görüş keçirdik seçicilərlə. Orada elə bir ciddi problemimiz olmadı. Yeri gəlmişəm, Mədəniyyət Sarayının rəhbərliyinə minnətdarlığımı bildirirəm və dairənin rəhbərliyinə, rayon rəhbərliyinə bu yaxşı şərait yaratmışdılar. Amma şəkillərimizlə bağlı problemlər var. Misal üçün, mən şəkillərimi mənim komandam müxtəlif məntəqələrin şüşələrinə yapışdırır. Biz bir gündən, iki gündən sonra gedib baxırıq ki, şəkilləri qopardıb, yerinə başqa bir namizədin şəklini yapışdırıblar. Və mən bu barədə dairəyə də şifahi məlumat vermişəm, müəyyən polis nümayəndələrinə də şifahi məlumat vermişəm. Hamısı sənədli və rəsmi şəkildə müraciət etməyimi istəyirlər. Mən isə bilirsiniz ki, bura Azərbaycandır, bura Qaradağ rayonudur, xüsusilə də Löhbətan qəsəbəsidir. Biz hansı polis etiraf edəcək ki, o şəkili mən qopartırmışam? Kafe sahibləri, mağaza sahibləri deyirlər ki, polis tələb edir, biz də qopardırıq. Və yaxud da icradan hansısa nümayəndə gəlir, tələb edir, qopardırıq. Adlarını deməyə qorxurlar. Mən də təəccüblənirəm ki, mənim şəkilimin yanına 50 şəkil vurmağa yer var. Aşağıdan vurun, yuxarıdan vurun, yanından vurun. Məhz həmin kvadrata, o formatda qopardıb, həmin yerdə də həmin namizədin şəklini yapışdırırlar. Bu çox biabırçı bir şeydir. Bu sabahsızlıqdır, dünya görüşü olmamaqdır, səviyyəsizlikdir. Yəni, namizəd belə özünə rava bilməməlidir ki, onun şəklinin, başqa bir namizədin şəklini yerinə vursunlar. Hələlik bu tipli xırda problemlər var. Elə bir böyük problemlə rastlaşmamış. Kərim Bey, sosial şəbəkələrdə tez-tez son günlər rastlaşdığım bir məqam var ki, o da rəqiblərin bir-birini geri çəkilmə təklifləri ilə üz-üzə qoyması və yaxud da hakim partiya tərəfindən hər hansı bir məbləğdə geri çəkilmə kimi təkliflərin şahidi oluruq. Sizə bu təkliflər olunub mu? Mənə bu şəkildə, bu məzmunda heç bir təklif olmayıb. Birincisi, geri götürməklə bağlı yəni, namizədlər arasından təklif olmayıb. Amma mənim özümə təklif edən olub ki, əgər ehtiyac olarsa, mən sizin xeyrinizə namizədliyimi geri götürərəm. Hələlik bu ciddi ehtiyac və zərurət hesab etmədiyimə görə hələli o barədə razılaşmamışıq. Ona görə də hələli adını çəkmək istəmirəm. Amma digər namizədlər tərəfindən mənim namizədliyimin geri götürülməsi və yaxud hakimiyyət nümayəndələri tərəfindən bu olmayıb. Çünki onlar az-çox məni tanıyırlar. Yəni, bu mümkün olmayan bir şeyi xahiş eləməyi təbii ki, artıq hesab edirlər. Bu mümkün olan bir şeydir ki, deyil ki, hansısa maddi nemətlər naminə, hansısa başqa bir belə bu tipli təkliflər naminə mən namizədliyimi geri götürürəm. Yalnız vətənimizin, xalqımızın, dövlətimizin maraqları naminə mən bundan çəkilə bilərəm. Mən Qarabağ müharibəsini keçmiş adamam, ölkəmizin başına gələn fəlakətlərin aradan qaldırılmasında həyatımla, canımla, qanımla iştirak eləmiş adamam. Hansısa maddi nemət naminə mən deyim ki, mənə nəsə təklif. Mən bu o nemətləri qəbul etsəm, 30 il ərzində qəbul edərdim. Belə bir yeşəxana çıxmasın, eqayist çıxmasın, mən jurnalist həmkarlarım da inciməsin. Bu il, iyul ayının ikisində mənim jurnalistika fəaliyyətimin 30 ili tamam olur. Və bu 30 il ərzində bir dəfə də olsun, yəni bugün hələ 6 ay var 30 ilə, hər halda 30 il hesab etmək olar, çünki bundan sonra da özümə arxayınam, əminəm. Bu 30 il ərzində bir dəfə də olsun, hansısa pul, hansısa iş, hansısa başqa vədlər naminə mən nə yaz yazmamışam, nə hansısa rüşvəti, hansısa təklifi qəbul etməmişəm. Mən həm bu aləmdə tanıyırlar, əhalimizin də müəyyən hissəsi tanıyır və bilirlər. Əgər bunun əksinə kimsə nəsə deyə bilərsə, buyursun. Kərim Bey, bu sualı bütün namizədlərə verirəm, çünki özüm də bir namizəd kimi bu halla qarşılaşıram. Sakinlərlə görüşəndə yolların bərbad vəziyyətində olmasından sonra eşitdiyim ən çox belə bir ironik sualdır ki, sən ümid edirsən ki, seçiləcəksən, çünki siyahı artıq hazırdır.
İnsanlarda bu inamsızlıq var, seçkiyə inamsızlıq var. Bu inamsızlığı aradan qaldırmaq üçün hansı addımlar atılmalıdır? Sizə deyirlər ki, sən inanmırsan ki, seçiləcəksin, yoxsa inanırsan ki, seçiləcəksin? Sən inanırsan ki, seçiləcəksin. Çünki artıq hakimiyyətin hazır siyasi var ki, nə etməyindən asılı olmayaraq o adamlar artıq seçilib. Mən belə hesab edirəm. Müəyyən qədər deyilənlərlə razıyam, müəyyən qədər daha çox hissəsi götürdükdə razı deyiləm. Ona görə razıyam ki, aşıq gördüyün çağırar, yəni ötən illərdə belə şeylər olub, ötən seçkilərdə, bələdiyyəsində də, parlament seçkilərində də və s. Ona görə razı deyiləm ki, siz, yəni biz, belə deyək də, bizim seçicilərimiz, bu seçicilər kimdir? Bizim qohumlarımızdır, dostlarımızdır. Yəni özümüzük hamımızda biz. Biz otururuq və Allahdan buyuruq, ağzıma quyruq iddiası ilə gözləyirik ki, kimsə gəlsin bizim problemimizi həll eləsin. Ötən SSR-nin dağılmasından sonra, ötən müddət ərzində mən qərb ölkələrinin, Amerikanı tez-tez bizə deyirlər ki, onlarda demokratiya 300 il inkişaf edib və s. Heç onları qoyuram bir qırağa. Polşanı, Ukraynanı, Gürcistanı, hətta düşmən dövləti Ermənistanı götürür. Əhali bir dəfə cəhd edilir, alınmır, iki dəfə cəhd edilir, alınmır, üçüncü də cəhd edilir. Polşanın müstəqilliyini bizdən bir il qabaq elan edib. Polşa ilə bizim aramızdakı inkişaf bir il nədir? 51-dən də çoxdur. Yəni, mən iki dəfə Polşada olmuşam və bilirəm ki, orada gözlüyüm, mən gördüyümü deyirəm. Təsəvvür eləyin, siz hesab edirsiniz, siz sən ora səs versən də, verməsən də, qutudan başqa adam çıxacaq. Gəlin, hesablayaq. Azərbaycanda nə qədər seçici var? Yarım milyondan çoxdur. Üzr istəyirəm, 555 min filan. Amma 5 milyon 550 neçə? Yəni, rəsmi statistika bir-birinə uyğun gəlmir deyə mən konkret rəqəm demirəm. Statistika komitəsi ilə MSK-nın rəqəmləri fərqlidir. Amma bununla belə, onun neçə faizi seçkiyə gedir? Maksimum 20%. 20% gedir seçkiyə, öz iradəsini ifadə edir, istədiyi adamı və yaxud istəmədiyi adamı seçir və yaxud səs verir. Yerdə qalan heç kim getmir. Getmədiyi halda azad bülletin kütləsi yaranır və bizim şanlı, şərəfli məntəqə və üzvləri də həmin o azad bülletindən istifadə edərək seçkiləri saxtalaşdırırlar. Ən azı ötən dövrlərdə bir neçə dəfə belə olub. Ancaq sən nə zaman öz iradəni ortalığa qoydun, sən nə zaman çalışdın, meydanlara çıxdın, əhalidən tələb elədin, səs verməyə getdin, heç meydana çıxmaq da lazım deyil. Kütləvi şəkildə səs verməyə getdin və göstərdin ki, söhbət Kərim Kərimlidən getmir. Ümumiyyətlə, göstərdin ki, mən bu namizədimə səs verirəm. Ona görə də mən nə etsəm də qutudan filan kəs çıxacaq, bəs sən kimsən onda, nə üçün sən? Mən namizəd deyiləm. Təsəvvür eləyin ki, biz deyirik ki, Rusiya qoymur Qarabağ azad eləyək. Biz deyirik ki, əşi, bizim düşmənlər filan, silahımız olmadı, nəyimiz olmadı, bütün bunların hamısı buna bənziyir, bilirsiniz? Biz uduzmuşuq Qarabağı, biz indi Qarabağı azad etməliyik, amma bəhanələr gətiririk. Misal üçün, biri qardaşın, övladın hərbi xidmətdən yayındırır, amma çıxır televiziyalarda palas-palas çıxışlar yapır ki, mən vətənə sinəmi verərəm, mən canımı qurban verərəm, amma yavaşca qulağına pıçıldayanda ki, oğlun evdə daxı. Bu belədir, biz seçki də bunun kimidir. Vətən həm cəbhədə qorunur, həm seçki məntəqələrində. Əgər cəbhədə olduğu kimi seçki məntəqələrində də qorxaqlıq edəcək üçün əlbəttə uduzacaq. Bu belədir, bir mənalı olaraq belədir. Kəmin bəy, müxalifətin bəzi partiyaları baykot qərarı elan elədi. Ümumiyyətlə, bu baykot qərarını demokratiya yolunda, belə deyim, uğurlu bir addım sayırsınızmı? Mən müxalifətin və müxalifət olmayanların, seçkiyə iştirak edənlərin və etməyənlərin hər birinin qərarına hörmətlə yanaşıram. Bu onların şəxs işidir. Ancaq bütövlükdə baykotu dəstəkləmirəm. Baykot qərarını, baykot addımı qiymətləndirmirəm. Nə üçün? Əlbəttə, kənardan baxanda deyirik ki, saxtalaşdırdılar, bülletənləri doldurdular, nə bilim, məntəqə üzvləri, bir partiyanın nümayəndələridir və s. Bunlar hamısı düzdür, həqiqətdir. Ancaq bunların qarşısını almaq üçün biz nə addım atırıq, siz nə addım atırsınız? Mənə belə gəlir ki, bütün proseslərdə kütləvi şəkildə iştirak etmək lazımdır. Hər yerdə, istər düşmənlə cəbhədə, istər ölkə daxilindəki proseslərdə, istər beynəlxalq tribunalarda Azərbaycanın haqq səsin dünya xalqlarına çatdırılmasında bütün cəbhə boyu Azərbaycan xalqı dayanmadan, dinamik şəkildə ardı arası kəsilməyən hücumda olmalıdır. O cümlədən də seçkilərdə, bələdiyyə seçkilərində, prezident seçkilərində, parlament seçkilərində, istənilən referendumlarda, hətta bir referendumda uzun-uzadı suallar yazılabilirsiniz, doldururlar bülletənləri.
Hətta o suallar arasındakı bir bənd uğrunda belə vuruşmaq lazımdır. Bir cümlə uğrunda belə. Seçkidə də bunun kimi. Seçkidə iştirak etmək lazımdır. Mən inzibati resursları olmayan, böyük tabiəçiliyində kütlələr olmayan, geniş maddi imkanları olmayan, yalnız dostlarımın təmənnasız köməyi hesabına 12 məntəqədən nəhəng kəndlərdən ibarət seçki dairəsini qarış-qarış gəzmişəm. Bu, qısa müddət ərzində, 20 gün nədir ki, seçkilər? Bu, onun da yarısı keçib elə. Bu, qısa müddət ərzində minlərlə adamla görüşmüşəm, söhbət eləmişəm, şəkil çəkdirmişik, bülletenlər paylamışıq, suallarına cavab vermişik. Mənim indi telefonlarım bu, bülletenin üzərində telefonlar var, WhatsApp var, telefonlar susmur. Gündə zəng edirlər, problemlərini deyirlər və s. dəstəkləyirlər. Yəni, mən tək adamam bunu eləyirəm. Təsəvvür edin ki, sıralarında 10 minlərlə üzv olduğunu iddia edən partiyalar nə edə bilər? Bu, səfərbərlik eləyə bilər. Partiyalar isə eləmirlər bunu. Bu da çox təəssüf, mən buna qəbul etmirəm. Kərim bəy, bilirik ki, 18 yaşını tamam olmuş hər bir Azərbaycan vətəndaşı namizədliyini irəli sürə bilər. Ümumiyyətlə, bu nə dərəcədə doğrudur sizcə? 18 yaşına çatmış insan, heç bir təcrübəsi olmayan insan Milli Məclisdə hansı bir fayda verə bilər, hansı fəaliyyət göstərə bilər? Sizcə bu qanunda dəyişiklik etmək lazım deyilmi? Tamamilə haqlısınız və bütün oxunan, keçilən məktəblərlə yanaşı ən böyük məktəb həyat məktəbidir. İnsanın az və ya çox dərəcədə həyat təcrübəsi olmasa, çox ciddi qərarların qəbulunda yanlışlığa yol verə bilər. Part arxasında öyrənilərlə, həyat arxasında, həyatın içində belə deyək, öyrənilənlər arasında müəyyən bağlılıq var və bir-birini tamamlayır. Amma biri yoxdursa, o biri çox zəif olur. Yəni, həyat təcrübəsi olan adamlar da var, təhsili yoxdur, tutaq ki. Ona görə də yaş məsələsi ciddi məsələdir. Mənim fikrimcə, yuxarı yaş cənzini qoymaq lazım deyil. Amma aşağı yaş cənzini müəyyən mərhələdə tətbiq etmək lazımdır. Misal üçün, nümunə deyim sizə. Mən indi burada təbii ki, bu rəsmi bir yerdir, tribunadır. Əlimdə rəsmi sübutlarım yoxdur, adı çəkmək istəmirəm. Amma mənə qəti şəkildə bildirirəm ki, mənə məlumdur ki, bir neçə dairədə müəyyən gənclər imza toplaya bilmədilər. Və onların, çünki onlar heç kim tanımır, imza da vermək istəmirlər. Onların imzalarını başqaları topladı. Nə deməkdir bu? Bu, əlbəttə, çox ciddi iddiadır. Amma mən bunu deyirəm, bəyan edirəm, lakin yenə təkrar edirəm. Mənim əlimdə rəsmi sübutlar olmadığına görə bunu açıq demirəm. Ancaq bilirəm ki, bu həqiqətdir, 100% həqiqət. Söhbət ondan gedir ki, bu dairədə 30 namizədir əli sürürlər. O 30 namizədin 10-u imzaları başqalar üçün topluyor. Həmin o gənclər üçün, 20 yaşında, 21 yaşında, 25 yaşında olan gənclər üçün xalqın tanımadığı və etimad göstərəcəyi ehtimal olunmayan namizədlərdir. Sonra isə o adamlar namizədlərini ya geri götürürlər, ya güya imzaları çatdıra bilmədilər. Mən, məsələn, belə bir maddəni tətbiq olunmasını təklif edərdim. Əgər imza vərəqələrini götürmüş namizədliyini iddia etmiş, irəli sürmüş şəxs imza vərəqələrini doldurub çatdıra bilmədisə, və yaxud bu və ya digər səbəbdən namizədlik prosesini davam etdirmədisə, dairələrdən götürdüyü vərəqləri hökmən gətirsin, təhlil versin. Və öz imzası ilə, özünlə ki, bax bu, 10 imza vərəq götürmüşdüm, bu da hətta xarab olubsa, üstünə çay tökülübsə və s. Bununla belə gətirsin, təhlil versin. Çünki həmin imza vərəqlərindən başqaları istifadə edirlər. Təşəkkür edirəm, Kərim bəy, çox sağ olun, gəldiniz. Sağ olun, mən də sizə minnətdaram, dəvət etmişsiniz məni. Sizə də uğurlar arzulayıram. Bilirəm ki, siz də namizədsiniz. Özünüz namizəd olurla bizə vaxt ayırırsınız. Çox sağ olun. Bizim də imkanımız olsa sizə kömək eləyərdim. Çox sağ olun. Allah var eləsin. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 12 saylı Qaradağ Binəqədi Yasama Seçki Dairəsinin deputatlığı namizəd Kərim Kərimli idi. Sağ olun, salamat qalın.